Hər vaxtınız xeyir olsun. Mən bugün körpə bir balamız üçün hazırladığım belə bir çizgi film qəhrəmanından olan tortu yığılmasını və bəzənməsini sizlərlə bölüşmək istəyirəm. İnanıram ki, xanımlarımız bu videodan da yararlanacaqlar və dəstəklərini əsirgəməyəcəklər. Tortu yığmaq üçün əvvəlcə tortun biskvitlərini və kremini hazırlamışam. Sonra isə tortun biskvitini südlə isladıram. Biskvitin üzərinə plan bir krem əlavə edirəm. Sonra isə karamel sosu, xırda doğranmış, qovrulmuş qoz ləpəsi, şokolad tikələri əlavə edib bu qayda ilə tortu yığıram. Tortun biskvitlərini 18 diametr olan formada hazırlamışam. Hündürlüyü 12 cm-dir. Tortu axşamdan yığıram. Tort özünü səhərə qədər soyuducuda tutub. Bu da tortu yığıb bitirdim. Soyuducuya yerləşdirirəm. Tortun kənarlarını açıram, sonra isə tortun üzərini qanaşlayıram. Qanaşın resepti YouTube kanalımda var. Daxil olub oradan izləyə bilərsiniz. Tortu qanaşladıqdan sonra soyuducuya yerləşdirirəm. Qanaş biraz bərkidikdən sonra soyuducudan çıxardıb tortun üzərini şəkər xəmri ilə örtürəm. Yaşı rəydə şəkər xəmrini masanın üzərində 200 cm qalınlığında yayıram. Sonra isə ütü ilə ütüləyirəm ki, eyni bərabərdə olsun. Oxluğa şəkər xəmrini dolayıb tortun üzərini bu qayda ilə örtürəm. Şəkər xəmiri çox da dartmaq lazım deyil, yırtıla bilər. Səliqə ilə tələsmədən təmkinli örtmək lazımdır. Artıq şəkər xəmirini kəsib çıxardıram. Sonra isə tortun üzərini kənarlarını ütü ilə ütüləyirəm ki, daha hamar, gözəl görsənsin. Sonra isə tünd yaşı rəydə şəkər xəmiri götürüb belə bir dairə tortun üzərinə yerləşdirirəm. Kənarlarına isə bu qayda ilə dekor verirəm. Tortun üz hissəsinə roz rəngli şəkər xəmiri kəsib yapışdırıram. Bu balamızın sevəsi və baxdığı çizgi filmidir. Anası belə bir tort hazırlamağımı istədi. Mən də sevə-sevə qəbul etdim. Budur, gördüyünüz kimi üst hissəsinə yapışdırıram. Sonra isə göz, qaş qoyacağım. Belə bir yumru dairə hazırladım. Tortun üst hissəsinə yapışdırıram. Budur, göz hazırlayıram. Gözü də tortun üzərinə yapışdırıram.
yanaqlarına yapışdırıram. Belə bir gözəl tort alındı. Tortu soyuducuya yerləşdirirəm. İndi isə uğur böcəyini hazırlayıram. Uğur böcəyini hazırlamaq çox asandır. İnanıram ki, xanımlarımız bunun da öhdəsindən gələcəklər. Uğur bu böcəyini de tortun üzerine yerleştirdim. Demek olar ki artık tortumuz hazırdır. Tortu soyuducuya yerleştiririm. Sonra isə tortun kənarına koyduğum qəhrəmanı hazırlayıram. Əvvəlcə bədən hissəsini hazırlayıram. Sonra isə baş hissəsini. Budur, demək olar ki, qəhrəmanımız da hazırdır. İndi isə qollarını hazırlayıram. Əllərini yerləşdirirəm. Qəhrəmanın əlindəki paltarın üzərində xırda-xırda xallar var. Odur ki, mən də düzəltdiyim fiqurun üzərinə rəngli xallar qoyuram. Körpə balamız sevdiyi qəhrəmanı tez tanısın deyənim. Budur, artıq tortumuz hazırdır. Fiquru da tortun kənarına ağ rəngli şokoladla yapıştırıram. Belə bir gözəl, möhtəşəm bir tort alındı. Nəticə göz qabağındadır. Əgər videomu bəyəndinizsə, fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız, çox məmnun olaram. Allaha əmanət olun. Yeni videolarda görüşənə qədər. Hələlik.